Ağdamda əsası qoyulan sənaye parkı həm Ağdam şəhərinin mərhələli bərpasının, həm də azad edilmiş ərazilərin aqrar inkişafının hərəkətverici qüvvəsi olacaq. Sənaye parkında fəaliyyətə başlayacaq tikinti materialları və qida sənayesi müəssəsləri şəhərin qurularaq məskunlaşmasına, emal müəssəsləri isə aqrar sektorun dirçəlməsinə təkan verəcək. Ağdam sənaye parkının ilkin konseptual planı hazırlanmışdır artıq və bu konseptual plan Ağdam şəhərinin ümumi konsepsiyasının tərkib hissəsidir. Sənaye parkının özü isə mərhələli şəkildə inşa fəttiriləcək. 1-ci mərhələdə tikinti materialları, metal konstruksiyaların, kiçik istehsal və xidmət müəssisələrinin və eyni zamanda tikinti materialları ticarəti sahələrinin formalaşdırılması yaradılması nəzərdə tutulur. Bu da öz növbəsində həmin regionda işdən azad olunmuş ərazilərdə tikinti quraşdırma, abatlıq işlərinin və əhalinin mərhələli şəkildə köçürülməsinə dəstək olacaq. Elşad Nuriyevin sözlərinə görə Ağdam sənaye parkında ikinci mərhələdə qida emalı müəssəələrinin qurulması planlaşdırılır. Bu müəssəələr Ağdam rayonunun kəndlərində yetişdiriləcək məhsulları emal edəcək. Bu zaman işğaldan öncə Sovet respublikalarında yaxşı tanınan Ağdam şarablarının məşhurluğundan istifadə ediləcək. Ağdamın ənənəvi olaraq üzümçülük rayonu olduğunu və burada şarab müəssəələrinin olduğunu nəzərə alaraq şarab istehsalı müəssələrinin Aqdam şəhəri ətrafında intensiv meyvə bağlarının, tərəvəz sahələrinin salınması nəzərə alaraq meyvə və e tərəvəzin emalı və qablaşdırılması, süd və ət məhsullarının istehsalı və ən vacibi isə müasir soyuducu anbar komplekslərinin tikintisi nəzərdə tutulub. 3-cü mərhələlərdə isə artıq əhalidən məskunlaşması ərafəsində digər müəssəələrin də açılması planlaşdırılır. Ümumiyyətlə dünyanın bir çox ölkələrində dövlət tərəfindən yaradılmış üzümçülük klasterlərinin inkişafı bütünlükdə aqrar sektorun inkişafına təkan verir. Çünki burada əsas istehsal sahəsi ilə yanaşı məcburən qablaşdırma, gübrəçilik, suvarma texnologiyaları sektorları da inkişaf edir. Cənubi Amerikada şarapçılıq klasterlərinin uğurları sırasına kooperasiya mədəniyyətinin formalaşdırılması da daxildir. Kaliforniya üzümçülük klasterlərində isə universitetlərlə aqrar sektorun əlaqəsi təmin edilib. Ağdam sənaye parkında da bu klasterin dövlət tərəfindən xüsusi dəstəklənməsi planlaşdırılır. Dövlət orada müəssisə açmaq istəyən, fəaliyyət göstərmək istəyən şirkətlərə infrastrukturu təmin edəcək. Elektrik xətləri, su, qaz, kanalizasiya infrastrukturunu təmin edəcək. Yollar abadlaşdırılacaq və bundan əlavə İqtisad Nazirliyi, İqtisadiyyat Nazirliyi tərkibində fəaliyyət göstərən operator olaraq biz dövlət özəl əməkdaşlığı çərçivəsində biznesə dəstək də verəcək. Onların dövlət qurumları ilə kommunikasiyasının asanlaşdırılması, xüsusi və texniki icazə, icazələrin alınması, təşviq sənədinin alınması və digər belə deyək, dövlət qurumları ilə əlaqənin asanlaşdırılması prosesinə də dəstək olacaq. Təbii ki, sənaye parkının yaradılması. Orda müəssisələrin yerləşdirilməsi həm parkın özündə, həm Ağdam rayonunun kəndlərində çoxsayda yeni iş yerinin açılmasına imkan yaradacaq. Bu isə bərpa olunan kəndlərdə çoxsayda ailənin dolanışığının təmin ediləcəyi deməkdir. Bu prizmadan baxdıqda Ağdam sənaye parkının işə salınması böyük qayıdışın müjdəxərisi olacaq.